Mingəçevir şəhərindəki bu yaşayış kompleksinin artıq 72 yeni sakini var. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən şəhid ailələrinə və müharibə ilə əlaqədar əlilliyi olanlara mənzillər təqdim olunub. Müharibə acısını yaşamış bu şəxslər artıq həyatlarının yeni səhifəsini yazacaqlar. Onlar yeni, rahat bir evə köçməklə dövlətin qayğısını bir daha hiss etmiş oldular. 44 gün vətən müharibəsində Kəlbəcər, Füzuli, Cəbrayıl, Xocavənd, Şuşa istiqamət gedən döyüşlərdə ağır yaralanmışam. Hal-hazırda üçüncü qrup müharibəliyəm. Bugünkü gündə cənab prezidentimiz Ali Baş Komandanın rəhbərliyi altında belə gözəl bir mənzilimizə təqdim edildi. Çox sevincliyəm, çox şadam. Şəhid İsmail Hüseyin anasıyam. O Şuşa uğrunda şəhid oldu. 9-cu günü şəhid olub. Bir qızı, bir oğlu var. Mingəçevir şəhərində yaşayırlar. Dövlətimizin sağ olsun, var olsun. Bugünkü gün onlara iki otaqlı mənzil verdilər, mənzillə təmin elədilər. Hər şəraitdən təmin olunmuşuq. Ümumilikdə Nazirlik tərəfindən şəhid ailələrinə və müharibə ilə əlaqədar əlilliyi olan şəxslərə bugün 200 mənzil verilib. Mənzillər Bakı və Mingəçevir şəhərləri, Abşeron, Şəki, Göygöl rayonlarında inşa olunan yeni yaşayış komplekslərindən təqdim olunub. Mingəçevir şəhərində 72, ümumiyyətlə Respublika ərazisində isə 200-ə yaxın evlər öz sahiblərinə təqdim ediləcəkdir. Evlər tam təmirlidir, tam şəraitlidir və artıq bunlar tam yaşayışa uyğun bir şəraitdə ailələrə təqdim edilir. Qeyd edək ki, ümumilikdə ötən dövrdə 15 mindən çox mənzil və fərdi ev bu kateqoriyadan olan şəxslərə təqdim olunub. Elmira Seyfəddin qızı Tahirə Tağıyeva, Ramin Mehdi, İTV Xəbər, Mingəçevir.